Rayon İcra Hakimiyyətində şəhid və qazi ailələriyle görüş keçirildi. 17 yanvar 2023-cü il tarixdə Rayon İcra Hakimiyyəti başçısı şəhid ailələri, müharibə əlilləri və iştirakçıları ilə görüş keçirib. Görüşdə çıxış edən Rayon İcra Hakimiyyətinin başçısı Natiq Ağayev Vətən müharibəsi zamanı Prezident, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun və xalqımızın birliyindən, Azərbaycan oğullarının misilsiz qəhrəmanlıqlarından söz açaraq şəhidlərimizin ölkəmizdə daim hörmət və ehtiramla yad edildiyini, onların gələcək nəsillərə örnək olduğunu vurğulayaraq vətənpərvər, mərd şücaətli övladlar yetişdirdiklərinə görə şəhid valideynlərinə minnətdarlığını bildirmiş və rayon ərazisində görülən abadlıq işləri haqqında ətraflı məlumat vermişdi. Sonra aidiyyəti qurumların rəhbərlərinin iştirakı ilə şəhid ailələri və qazilərin müraciətləri dinlənilib. Açıq diyaloq şəklində keçirilən görüşdə onların sual və təklifləri ilk növbədə şəhid adının əbədiləşdirilməsi ilə bağlı müraciətlər nəzarətə götürülüb. Qaldırılan müraciətlərin bir çoxu yerindəcə öz həllini tapıb, digərləri araşdırılaraq qanuna müvafiq formada həlli üçün adiyyatı üzrə tapşırıqlar verilib.